Qurban bəy, Qarabağ Qalatasaray oyunu baş tutacaqmı? Açığı hal-hazırda tutma ehtimalı çox azdır. Çox az. Bu nə ilə bağlıdır? Bəzən bizə aid olmayan bir məsələlər var, hansı ki burada həm Türk Hava Yollarının yəni tədbirin keçirməsidir. O cümlədən ümumiyyətcə burada olan şərait, ümumiyyətcə milli komandaların oyunları hansı ki 26-29 deyirsiniz, yəni milli komandaların yollaşıq oyunları var. Bəzi oyuncuların çoxlu sayda oyuncuların olmamasıdır. Həm belə deyək, Olimpiya stadionunun bilmirəm nə dərəcədə bu vaxta kimi çatdıra bilərlər, çatdırmazlar. Yəni hər tərəfdən belə deyək az da olsa bir problem var. Ona görə hələ ki belə %100 bir cavab yoxdur.